Daxili İşlər Nazirliyi Bakıda 4 nəfərin öldüyü yol nəqliyyat hadisəsi ilə bağlı məlumat yayıb. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə iyunun 14-ü gecə saat 1 radələrində Binəqədi rayonunun Novxanı Bağlar sahəsində Abşeron rayon sakini Elşad Kəlbəliyevin idarə etdiyi Range Rover və Bakı şəhər sakini Murad Ziyadovun idarə etdiyi Daewoo Damas markalı avtomobillər toqquşub. Nəticədə Ziyadov və sərnişinləri, paytaxt sakinləri Kamran Əhmədov, Elman Şıxəliyev və Tovuz rayon sakini Yunis Mürsəlov hadisə yerində həyatını itirib. Kəlbəliyev və sərnişini Əliyevə isə xəstəxanada təcili tibbi yardım göstərildikdən sonra Binəqədi rayon polis idarəsinə gətiriliblər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zaidov bildirib ki, araşdırmalarla qəza törədən Range Rover'un sükanı arxasında Elşad Kəlbəliyevin olduğu müəyyən edilib. Həmçinin müəyyən olunub ki, Kəlbəliyev avtomobili sərxoş vəziyyətdə idarə edib. Onun barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib və Cinayət Məcəlləsinin 263.3-cü maddəsi ilə ittiham elan olunub. Qeyd edək ki, Kəlbəliyev Qurtuluş 93 MMC-nin rəhbəri və iş adamı Məhərrəm Ağayevin kürəkən olduğu bildirilir.